Salam əziz və dəyərli müştərilər, sizi salamlayıram Kars Ailəvi restoranından. Bugün ayın 28-i dekabr 2025-ci il. Dana quyruğunu təqdim edirəm sizə. Közdə pişən dana quyruğu. Qəşəng quşların çölməsi var. Qaz əti var, çığırtma qaz. Küftə bozbaşımızdır. Göbələkli can əti var, qəşəng. Vişnəli can əti var. Xoruz var, xoruzun qəşəng sousu var. Şirəli dana var. Damaşlı düşənkamız var. Qəşəng hinduşka, kənd hinduşkasının çığırtmasıdır. Quzu buğlamamız var. Burada da qəşəng şirəli çəkiş var. Bir-birindən gözəl kablarımızı təqdim eləyək. Bir-birindən qəşəng quşlardır. Kabablar da hamısı səbətdir, təndirdə 60 manatdır. Bəh, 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 göstər, göstər, göstər. Keçək şapalaqlara. Aç bunu, aç bunu, aç, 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 aç. Bax, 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 bax. Körpə dananın şapalaqları. Bax, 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 bax. Hamısı yəni quzu antrikotundan seçilmir. Bu gözəl teyamlar yalnız Lökbatanda Kars Ailəvi restoranındadır. 7/24 qulluğuzdayıq. Buyurub gələ bilərsiniz. Ünvan Nizami küçəsi 112, muzeyin arxası. Buyurun.